Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri Avpak yaşayış kompleksində 3,2 sotda yerləşmiş. 2 mərtəbə, 5-dir yoxsa 6 otaqdan ibarət, 5 otaqlı, 5 otaqlı, 2 mərtəbə, 800 daş kürsülü villa çəkib sizə təqdim edirəm. Torpağı genişdir, 3,2 sotdur, həyəti, ağacı, qapısı, girişi. Deməli burada həyətdə əlavə besetkası var. Qiymət çox əla bir qiymətdir. Bu pesetkədir, yəni yay mətbəxi də belə deyək. Tam hazır formada sərgəli sanuzelinə qədər yığıbdır. Burada qəşəng ağaclığı var, bağı, bağçası. Evi dörd bir ətrafına dövr edə bilərsin. Sındırma olar, ehtiyac yox. Evi dörd bir ətrafına dövr edə bilərsin. Hə. Deməli qalxaq evə. Kürsünü görürsünüz. Kürsülü 2 mərtəbə, 5 otaq, qiymət əla bir qiymətdir. Deməli daxil oluruq evə. Saxla videonu. Və birinci mərtəbəyə daxil oluruq. Birinci mərtəbəyə daxil olan kimi geniş bir mətbəx. Qeyd edim ki, mənzildə bəzi əşyalar qalacaq. Qismən əşyalı formada satılır. Deməli, sənəd Avparkın müqaviləsidir. Yaxın zamanda çıxarış verilməsi gözlənilir. Gəl, bəri gəl, tez-tez gəl. Burada bizim sanitar qovşağıdır. Uşaq yatağı otağı boyda genişliyində bir sanuzelimiz var. Gəl. Bura bizim qonaq otağımızdır. Qonaq otağının 2 dənə pəncərəsi var. İşıqlanması çox əladır. İndi burada qismən əşyalar qalacaq deyəndə ev sahibi ilə əşyalar danışılacaq alan adam arasında. Və burada bizim bir yataq otağıdır. İş otağı kimi istifadə olunur. Gəl, qalxaq ikinci mərtəbəyə. Mərtəbə arası beton monolitdir. İkinci mərtəbədə 3 dənə iri yataq otağı var. Deməli, qalxırıq ikinci mərtəbəyə. Pilləkənlər hamısı bahalı. Pilləkənlərdir. Gəl. Keç belə. İkinci mərtəbəni görürsünüz. Qəşəng ikinci mərtəbəyə qalxırıq. Burada bir yataq otağıdır, iri yataq otağıdır, çox genişdir. Dəyərli izləyicilər, bu evin satış qiyməti 235 min manatdır. 235 min manat. 2 mərtəbə, 5 otaq. Avparkda villalar olan ərazidə yerləşir. 3,2 sot torpaqda yerləşir. Bu bizim ikinci yataq otağımız. Gəl. Burada bizim üçüncü uşaq yataq otağımız. Hamısının pəncərəsi qəşəng açıq. Prosta pəncərələrdə jalüzdən istifadə olunur. Biraz qaranlıq düşə bilər, amma qorxusu yoxdur. Qəti qorxusu yoxdur. Və burada bizim ikinci mərtəbənin sanuzeli. Bu evlə bağlı əlavə nəsə sual olarsa, evə baxmaq istəsəniz, aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib yerindəcə baxa bilərsiniz.